Çox sağ olun dəvətə görə. Mənə xüsusilə xoşdur ki, Respublikaçı Alternativ Partiyasının iki təmsilçisinin Brüsseldə olduğu vaxt keçirdikləri görüşlər ətrafında yaranan müzakirələrdən sonra Azərbaycan cəmiyyətində Azərbaycanla Avropa arasında gedən proseslərə diqqət yarandı. Çünki bundan qabaq tamamilə susqunluq idi bu mövzuda. Heç kim münasibət də bildirmirdi, heç kim ümumiyyətlə bu işin olduğunu, varlığını bilmirdi və bizə xoşdur ki, Respublikaçı Alternativ Partiyası olaraq Azərbaycanın siyasi gündəmini zənginləşdirməkdə davam edirik. Biz dəfələrlə öz çıxışlarımızda, hansı ki bu məsələnin dərin öyrənilməsinə əsaslanan çıxışlarımızda bəyan eləmişdik ki, Azərbaycan hal-hazırda gedən proses və hazırlanan sənəd Azərbaycan rəhbərliyinin seçimidir. Avropa İttifaqı 2011-ci ildə 6 şərq tərəfdaşlığı dövlətin hər birinə assosiasiya sazişi və sərbəst azad ticarət sazişi təklif elədi. Bu dövlətlərdən ancaq 3-ü Gürcüstan, Ukrayna və Moldova hökumətləri həmin sazişi seçməyə razılıq verdilər. Belarus ümumiyyətlə imtina elədi. Ermənistanla 2017-ci ildə başlığa diqqət edin, hər tərəfli və genişlənmiş tərəfdaşlıq sazişi imzalandı. Azərbaycanla isə hal-hazırda heç adı da məlum olmayan və məzmunu da məlum olmayan danışıqlar gedir. Sənəd haqqında danışıqlar gedir. Bəziləri buna strateji sənəd deyirlər. Haradan bilirsiniz bu strateji sənəddir? Heç kim bilmir. Stratejidir mi? Sadəcə məlum olan odur ki, həmin 2011-ci ildə Avropa İttifaqının şərq tərəfdaşlığı üzv ölkələrinə verilən təklifdən irəli gələn bir prosesdir. Və bu prosesi bu proses hal-hazırda Azərbaycan hökumətinin seçiminə əsaslanıb. Avropa İttifaqının seçiminə deyil. Avropa İttifaqından olsaydı, dünəndən bizi ilə assosiativ saziş imzalayardı. Deməli, azad ticarət haqqında saziş imzalayardı. Belə bir şəraitdə Azərbaycan hakimiyyətinə daxildən demək ki, siz bu hakimiyyət olaraq, İlham Əliyev rejimi olaraq gedin də Avropa İttifaqı ilə assosiasiya sazişi imzalayın da, bu nə dərəcədə məntiqlidir? Bu Azərbaycanla Avropa İttifaqı arasında assosiasiya sazişi olacaqsa, bunu başqa hökumət edəcək və biz onun tərəfdarıyıq deyik, Azərbaycanda hakimiyyət dəyişsin, İlham Əliyev rejimi ümumiyyətlə getsin və onun nəticəsində Azərbaycanla Avropa İttifaqı arasında belə bir saziş mümkündür. Bəzi siyasi partiyalar hal-hazırda təəssüf ki, qeyri-hökumət təşkilatı mövqeyindən çıxış edirlər. Ya da bilmirəm, İlham Əliyev rejimi ilə razıdırlar mı bunlar? Elə deyirlər ki, İlham Əliyev, sən asas sazı. İlham Əliyev istəsəydi 2011-ci ildə bunu qəbul eləyərdi, razılaşardı və ondan sonra da hazırlıq gedərdi. İstəmir bu adam. Siz onun hakimiyyətdə qalıb da assosiasiya sazişi imzalamasını istəyirsiniz. Yox, İlham Əliyev hakimiyyətdən getməlidir. Bu siyasi sistem kökündə dəyişdirilməlidir, ondan sonra bu saziş mümkündür. Mən bunu ona görə kifayət qədər belə aydın ifadə eləmək istəyirəm, çünki bəzi siyasi partiyaların mövqeyi... Xeyr, bu çoxdankı kursudur. Bəzi siyasi partiyalar tamamilə qeyri-peşəkar mövqə göstərərək bu sazişə, deməli, hansısa mövqələrdən qeyri-müəyyən QHT mövqələrindən, QHT, qeyri-hökumət təşkilatları mövqeyindən bu sazişi tənqid edirlər. Bu yol verilməzdir siyasi partiyalar üçün. Qeyri-hökumət təşkilatları çox dəyərli iş görürlər. Onların nə vecinə deyil, amma Əliyevdir mi hakimiyyətdə, yoxsa bir başqası? Onlar deyirlər ki, biz belə bir saziş istəyirik. Belə məzmunlu bir saziş istəyirik. Onlara ola, siyasi partiyaları bu olmaz. Siyasi partiyalar deməlidir ki,
yeni Azərbaycan parçası, get, biz sənə seçkidə qalib gələcəyik, hakimiyyəti dəyişəcəyik, ondan sonra Azərbaycanla assosiasiya sazişi olacaq. Bu bizim siyasi mövqeyimizdir, bu sazişlə bağlı. Qısaca, çünki vaxt məhdudiyyəti qoymuşuz, daha geniş danışa bilərdim. Deməli, hal-hazırda mətn məzmun məlum deyil. Heç bir təcili, onu da qeyd eləmək istəyirəm, heç bir təcili imzalama da yoxdur. Bu imzalama söhbəti hardan gəldi? Mən mərhələləri xatırlatmaq istəyirəm. Əvvəlcə, bu saziş tamamlanacaq, hələ tamamlanmıyor. Mətni, hələ 90% haçan bilir, Allah bilir, 10% haçan hazırlanacaq. Qarabağ danışıqları ilə bağlı hər dəfə deyirlər ki, hər şey hazırlanıb, 10%, 5-10% məsələ qədər 25 ildir danışıqlar gedir. Bunu da heç biz bilmirik, haçan bu sənəd tamamlanacaq. Tutalım, tamamlandı. Tamamlanandan sonra 20 neçə dilə o tərcümə olunmalıdır. Üzv ölkələrin, Avropa Birliyinin üzv ölkələrinin dillərinə tərcümə olunmalıdır. Avropa Birliyinin üzv ölkələrində hüquq mütəxəssisləri onun həmin o sazişin milli qanunvericiliyə, hər 28 dövlətin milli qanunvericiliyinə uyğunluğunu yoxlamalıdır. Ondan sonra, bu əgər bu hamısı baş tutsa bir neçə aydan sonra bəlkə paraflanma oldu. Yəni, sadəcə inisialı qoyurlar ki, bəli, biz belə bir sazişi istəyərdik tərəflər. Paraflanmadan sonra saziş dərc olunur. Dərc olunandan sonra yekun hüquqi ekspertizəyə göndərilir və yekun ekspertiza, hüquqi ekspertiza göndəriləndən sonra bu saziş imzalanır. İmzalanandan sonra da dərhal qüvvəyə minir. İmzalanandan sonra bu hələ gedir Avropa Parlamentinə və orada ratifikasiya gözləyir. O da bir xeyli vaxt çəkə bilər. Söhbət nədən gedir? Demək, bəzi adamlar və bəzi siyasi partiyalar elə görüntü yaratmaq istədilər ki, artıq hər şey bitib də bu saat Avropa ilə Azərbaycan arasında hansısa strateji, hardan birisi strateji, yenə də deyirəm, saziş imzalanacaq. Bu, uzun müddətli münasibətləri tənzimləyən müsaadə olacaq. Bəli, uzun müddətli münasibətləri tənzimləyən, amma bu hələ strateji deyil, demək deyil. Bu, öz yerində. Və mən xatırlatmaq istəyirəm, danışıqların gizliliyinə, məxfiliyinə dair də xatırlatma eləmək istəyirəm. Heç Amerika Birləşmiş Ştatlarının Sakit Okyan sazişi haqqında da heç kimə heç nə məlum deyil. Yəni ki, imzalanma prosesində heç bir ümumiyyətlə ticarəti özünə daxil edən sazişlər haqqında onlar imzalanmayınca və ictimaiyyət heç nə bilmir. Ancaq parlamentə gedəndə ictimaiyyətə öyrənir. Bunu hardan siz bilə bilərsiniz? Və biz bilə bilərik. Heç kimin məlumatı yoxdur. Bəs onda nədəndir bəs bu? Bütün bu səs, küy, bu, ittihamlar bizə qarşı, mən çox pərt oldum. Natiq Cəfərli ilə Erkin Qədirlinin Brüsseldə olmasından istifadə edərək Avropa Komissiyası bizim təmsilçilər qismində onları məsləhətləşmələrə çağırdı, dəvət elədi. Onlar orada Avropa Komissiyasında görüşlərdə iştirak elədilər. Bəzi adamlar bəyanat elədilər ki, onlar satılıblar hökumətə. Ayıb deyilmi? Ayıb deyilmi belə bəyanatlarla çıxış eləmək? Hardan biz məcbur olduq ki, dəvət elən tərəflərin adların da təşkilatı da göstərək, ayıbdır siyasi mübarizədə Avropa İttifaqı ilə münasibətləri, bax, bu cür siyasi manipulyasiyalar üçün istifadə eləmək. Sonda onu da qeyd edeyim ki, bu saziş əlbəttə ki, bu il imzalana da bilər, imzalanmaya da bilər. Əsas məqsəd, mən sizə deyim, bəzi adamlar, bəzi qüvvələr daxildəmi, xaricdəmi Azərbaycanla Avropa İttifaqı arasında münasibətlərin ümumiyyətlə normal məcrada axmasını, demirəm strateji tərəfdaşlıq, ümumiyyətlə normal məcrada axmasının əleyhinədir. Ona görə bəzən belə bir məqsədlər üçün onlar başqa əlləri, kənar əlləri, sivil toplumu, siyasi partiyaları yönəldə bilərlər. Onlar heç vaxt özü açıq aydın ifadə eləməyəcəklər bu mövqə. Heç vaxt açıq aydın ifadə eləməyəcəklər. Ona görə də biz diqqətli olmalıyıq. Bu hakimiyyət İlham Əliyev rejimi ancaq elan olunan və hal-hazırda hazırlanan tipdə saziş imzalana bilər. Əgər biz başqa növdə saziş istəyiriksə, mən xahiş edirəm, qarşıdan gələn seçkilərdə bu hakimiyyəti yola salaq və onun əvəzində
Azərbaycanla Avropa İttifaqı arasında başqa bir keyfiyyətli və başqa ambisiyalara əsas, daha ambisiyoz demokratik dəyişiklik proqramını və əməkdaşlıq proqramını təsdiqləyir. Təşəkkür edirəm.